Hər tapılan söz bir xaldır və 90 saniyə vaxtımız var. Hazırıq, elə isə vaxt getdi. Ara bir-bir eləyir. Hadi başla. Bomba. O birisi də nə? Patlama. Danışmırıq, danışmırıq. Danışmırıq, danışmırıq. Tərcümə. Qumbara. Qumbara. Danışmırıq, ağız işləmir. Ağız işləmir. Sülül. Qaya, taş. Ağız işləmir. Ağız işləmir. Balta. Balta, bəli. Daha yaxşı başa salın, o tərəfə baxsa, bu tərəfə baxsa. Hayır, bundan gözləmirim. Dərman. Danışırsan sən. Danışma. Danışmaq yoxdur. Danışmırıq, ağzı bağla. Acı. Saymayacağım. Danışırıq. İyi vermiş, nə bilir, hə? Nədir də onun iyi vermiş? Danış, hə? Nədir, hə? Getdi. Getdi, kullanma tüzü. Danışmırıq. Üzgüçü. Hə, mən gombul adam. Hə, dəniz. Hə, ayı. Mən ayıyam, mənə görsədim siz nədir? Kimdir ki bu? Hə. Əlində. Hə, tərəzi. Ay, gözəl başa salır. Dinəm mən də. O nədir? Pednoz, toy, oynama, xına yaxdı. Hə, oğla. Aş, aş. Danışma, danışma. Danışma, danışma, danışma. Padnoz. Xonça. Xonça. Qarmon. Bu nədir? İlan. İlan. Şar. Şar. Va, tamamdır. Beləliklə, diqqətli olun. Siz başlayırsınız, 90 saniyə vaxt var. Eyni vaxt başa salırsınız, danışmayın. Danışsa, bax, bayaq görürüz, attım kağıdı. Başladıq. Şar, balon. Balon, şar, pas. Pas, pas. Pas? Pas, pas. Ay, niyə, nə oldu dələ, pas? Yeməyə qaşıq dönər, fast food, sandviç, yemək, siz nə qədər, çörək. Çörək. Gül, yipçək, qənd, qaşıq pas verin, hər əzmi şu qaşıq salır. Pas, nə olur, uduzur dayı, nə olur. Pataskilet. Pataskilet. Kilov, balıq, pas. Balıq kilovu. Niyə? Asaddır bu. Balıq kilovu, nədir ki? Patriota balıq. Bu neyin insanı? Pas, amma bunu başa salarsın. Hə, şəng. Şəng. Hə, mangal kebab. Yo. Mangal sadəcə şey, kebab bişirən. Apsiyan. Mətbəx, çay, kebab. Çox gözəl, başa salınlar. Kebab pişirir də, mangal, saç, nədir, miş, nədir o? İndi kebab pişirənə nə deyirlər? Nə bilir? Bilmir. Pas verir, sağ olun. Jurnal, kitab, dəftər, qəzet. Qəzet. Bu necə başa salınlar? Niyə başa salınlar? Vaxt tamamdır.